Rəşad Sadıqov. Oyunun əsas vaxtına isə 3 dəqiqə əlavə oldu. Komandamızın kapitanı Rəşad Sadıqov. Emin Guliyev. Komandamızın sağ cinahdan hücumunu təşkil etməyə çalışır. Ötürmə də Kristobalıqdakı fərqə qalır. Fərq bu qol bizə çox lazım idi. Bu qol bizə çox lazım idi. Qolun müəllifi isə Səhsətləm Tozlağlı Sağızadədir. Bəli, bu qol bizə çox lazım idi. Kubok yarışlarında, rəqib meydanda vurulan hər bir qol işə bərabərdir. İndi Bakıda bizi